Deyirəm mən bu bağbanı nə vaxt tapacam ay kişi. Neçə gündür mən bütün şəhəri ələhvələ eləmişəm. Bağban hardasan, bağban hardasan. Ahara tapıram ha bağbanı dinən. Burada demək olar ki samanlıqda iynə axtarmaq kimi bir şeydir. Bağbanı axtarıb tapmaq. Amma belə fikirləşirəm ki bu formada axtarsam axır əvvəl tapacam. Gözlə görüm mənə qabaqda deyəsən bir dənə iş yeri var. Gedim orada soruşum görüm kim var kim yox. Bağbanı tanıyanlar var yoxsa yoxdur. Yüngül varı biraz. Diyaloğa girmək lazımdır balaq. Gözlə görüm mənə stanovka zad. Əməlli başlı bu şəhər yaxşıdır yaşıllıq. Falan filan. Gəlib buralarda püskünə qoymağa bağban deyirəm. Onsuz da əlinə yatır o dağıdır tökür. Ver qırağaq. Bura haradır ki belə? Mən içəri buraxarlar görəsən burdan. Gözlə. Ay qardaş, ay qardaş. Nə qarsan sən? Başın xarabdır. Bura bir sən aradı. Şəhər icrasının yeridir bura. Bura elə belə adamlar girə bilməz. Buna bax, maşından zadına bax. 011 ilə gəlib bura girmək istəyir. Kimsən sən? Baxım görüm sənə. Hə? Şəhər icrasının yeri? Hə nə olsun, mən də vaqifəm də nə olacaq ki? Sən mənə de görün burada bir dənə uşaq var. Görüm sən onu görürsən yoxsa yox. Balaca boydu biraz. Çıqqılı bir dənə bığı da var. Yo yo bığı yoxdur deyəsən o. Hə nə baxın zəfə bığ saxlamışdı saxlamamışdı yadından çıxıb. Nə vaxtdan görmürəm. Nəysə biraz qara tər uşaqdır həmişə də ağ rəngdə köynək geyinir. Görüb eləməmsən onu özünə bağban bağban deyir. Bir dənə də 07-si var idi. Görüb eləməmsən ha onu. Səncə nə gəl görüb eləmisənsə mənə dinən gedim onu tapım. Onun əmsiyəm mən. Nə vaxtdan da evdən qaçıb onu axtarıram axtarıram tapa bilmirəm. Ay yox nə bağban nə 07 ver arxaya ver arxaya yavaş yavaş tez elə bir dəqiqə gəlib mənə danlayacaqlar. Tez elə biraz buna bax. Gəlib icranın həyətinə girmək istəyir. İşi gücü yoxdur cəmaat. Ola bunun nömrəsini yadından bax kişi. Sən hardan gəlmisən? Hansı şəhərdən gəlmisən? Kimsən ha vapşisən? Anətar ya nə kiməm mən? Demirəm sənə vaqifəm yəm mən. Sən bilmərsən məni. Getsən məni dədəndən soruş, ulu babandan soruş, nə bilmə get ənkəndən soruş ha kişi məni. Buna bax ha ver arxaya. Nə olar ki verərəm arxaya. Elə bir ki elə bir ki vaqifəmisi bunların yəsizdir. Qo mən bağbanı tapım, gəlib sizin başınıza oynasaram. İcranın həyatıymış. İcra girib içəridə özü üçün şəllənir, cəmaət də qalıb çöllükdə. Bu da hasar zadda çəkib bura 100% o 100% o. Bütün yaşıldığı özünə götürüb. Gözlə görür mənə burdan bir dənə içəriyə yol gedir. Aha. Bəh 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 bəh. Çəmənliyə zada bax, ay kişi çəmənliyə bax. Adamın lap maşını burada saxlayıb girib buralarda nə bilim uzanmağı gəlir. Vay, bu nədir toz torpaq doldu içəriyə. Ay işte. Nah. Bağban, ay bağban, hardasan axı sən bağban. Ha, bu uşağı mən nə vaxt tapacağım, nə tər eləyəcəm, nə tər mən o bir şəhərə qayıdacağım, 200 min dolları nə tər verəcəm, nə qədər işim tökülüb qalıb, düşmüşəm bağbanı dalıcan. Ha, sənin nazqoz eləyən vaxtındır, məndən böyüksən maşallah. Bığı bırma kişi olub gedibsən, gəlib mənim burada nə bilim, mən nazımla qozumdan oynayıram. Yox, yox, mən onun nazim qozundan oynayıram. Ha, nəysə, aləm qatdım bir-birinə, yaxşı olar inşallah. Görək nə olacaq, nə olmayacaq. Siz kimsiz, ha kişi, nə istəyirsiniz məndən? Yol niyə bağlamışsınız? İmkan verin keçim də görmürsüz kasıb uşağam mən. Davay ya tez elə maşını ver bura. Sən kimsən ha bu şəhərə gəlmisən? Tez elə maşını açarım ver bura. Düz deyir maşını açarım ver bura. Sən kimsən ha gəlmisən bu şəhərə? Özün üçün burada pul qazanmağa çalışırsan. Elə bilsən biz səni tanımırıq. Yox, biriniz deyirsiz ki sən kimsən bu şəhərə gəlmisən? Biriniz deyirsiz ki biz səni tanımırıq. Başa düşə bilmədim mən sizin fikriniz nədir? Siz kimsiz vapşi? Bu nə maşındır? Evakuator nazadla da gəlmisiniz. Fikriniz nədir? Mən açıq aydın deyim fikrinizi. Anətər ya nə fikrimizi açıq deyə. Sən vaxtın qaçıb gəlmisən bu şəhərdə sən fırlanırsan özün üçün. Nə bilim ala? Sən düşmüşsən ha? Gəlmisən özün üçün burada kamaz götürürsən, daş aparırsan, daş gətirirsən. Ayda vurma, də vurma, nə olar vurma. Görmürsən mən pis günündəyəm, üstüm başım cırıq-cırıq. Onsuz da mən heç gündür çörək zad yeyib eləmirəm. Gözüyüm bir də motoru söndürüm, benzinim gedir boş-boşuna. Hə, sən başın qaçıb mənə benzinim gedir ha kişi. Davay dayan yerində, açarı ver bura. Biz bu şəhərin quldurlarıyıq. Bu maşındakı bizim daimi evakuatorumuzdur. Bütün maşınların hamısını götürüb aparıb satırıq. Sənin kimlərdəki bizim zəifimizdir, balacamızdır. Davay tez elə çəkil o tərəfə. Ayda, nə olar eləməyin də, eləməyin. Nə olar görürsüz kasıb uşağam da mən. Nə istəyirsiz məndən? Ya şey mən bir sənin kiməm, bağbanam mən. Mən sizin başınıza bilirəm nətər oynatacağam, nətər oynatmayacağam. Siz məni yaxşı tanımamısınız. Ha, vaxtı bir sənin də var. Get kimi çağırırsan çağır. Bağban imiş, yox bir. Davay get maşını xodda gəl, maşını götürüb aparaq. Bu gün qəşəng çörəyimiz var. Əla, əla. Gözlə yatırıram, arxasını verirəm ora. Bu gün də belə qəşəng pulumuzu qazandıq. Aç qapını, otur içəriyə. Xodda biraz bağla görək bunu. Ver biraz qabağa, ver biraz qabağa. Tez polis zad gəlməmiş, aradan cırmaq lazımdır. Ver bura, saxla burada. Üç aşağıya, gözlə. Buradan deməli, bunu biraz aşağı endiririk. Bunu da polunu veririk arxaya. Ver.
Gedir polunu. Geçek, geçek. Bu maşını o vaxtı yaxşı biz almışıq. Maşını yaxşı almışıq ki, bunu da indir aşağıya, orada yük düşməsin. Biraz da qaldır. Məncə bu qədər bəsdir. Reis, evakuatoru həll eləmişəm. Polunu şəkildə gedə bilərik. Əla, əla. Davay, otur da maşına tez verək. Arxasını qaldır getdi. Səndə ki, bağbansan, bilmirəm nəsən. Davay, bir də səni bu şəhərdə görməyim. Onsuz da belə baxıram ki, sən bu meşəlikdə ayaqla gedə-gedə axırda qurtlara, quşlara yem olasın. Tez oturun maşına. Otda burdan. Ver qabağa, ver qabağa. Bir dənə 07 qabağayıq bu gün gözlə. Ver, ver, ver. Ver, öndər rolu, hop. Ola ola deyəsən qabağımı vurdum. Fisiyom, saxla burada maşını, düş aşağıya. Davay tez bazar bir dənə getsin, evakuatoru həll elə. Mən də gəlirəm indi. Buna iki kəlmə söz deyəcəm. Yaxşı rəis, yaxşı. Tez gedin, mən bunu həll eləyim. Gözə görmə, el eləmək lazımdır ki, maşın yerə düşməsin. Qaldır, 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 qaldır. Gücü satacaq ki, heç bu yetimi. Qaldır, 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 qaldır. Ver qabağa, ver qabağa. Qəşəng, qəşəng. Yo, yavaş yavaş gedir. Biraz da ged, biraz da ged. 07-nin əsas odur ki, bura qaldırmışıq. Biraz da belə elə. Məncə polun oldu artıq. Fisiyom, əla, əla. Bunu bağlamaq olmur. Ha burası. Abi bunun motorunu söndürməyib ki. Gözə görüm ha. Otur görüm bunun içində. Söndür. Hə, la tuş aşağıya. Deməli belə. Bilmirəm indi bağban idin, nə idin. Bundan sonra maşınsızsan. Bu şəhərə gəlməklə çox böyük bir səfliyə yol verdin sən. Biz bu şəhərin quldurlarıyıq. İstənilən maşını götürür, yaparıq, satıb əridirik. Və onların sahiblərini də bax belə kimsəsiz yerlərə qoyub onları, nə bilim, quruda quşa yem edirik. İndi yavaş-yavaş gedişinlə məşğul ol. Nə bilim vallahi. Mən sizin kimi adam görməmişəm. Mən çox çətinliklərdən çıxmışam. Bundan da çıxacağam, mən bilirəm. Amma ki, heç vaxt mən öz maşınımı, bax o gördüyüm maşın var, 07-ni, heç vaxt onu sizə qurban verməyəcəm, narahat olmayın. Mən sizin arxanızda gələcəm, yetərincə gələcəm, sizi mən, nə bilim, ikiyə bölüb birə vuracam axırda, görərsiniz siz. Hə, davay getişinlə məşğul ol, şükür elə ki, mən sənə hələ burada vurub parçalamıram. Buna bax, nəysə, qaçım tez gedin, polis zad gəlməmiş, aradan cırmaq lazımdır. Tez bağla bunu. Reis, yavaş-yavaş çıxdıq yola. Davay, biraz möhkəm sür. Ola bilsin ki, arxamızda bəzi insanlar gəlsin. Nəsə bu uşaq mənim xoşuma gəlmədi. Deyəsən, bu uşağın böyük arxa dayağı var. Dostsa burada nəsə yanlışlıqla gəlib çıxıb buralara. Düzdürsən, rəis, düzdürsən. Deyəsən, bu uşağın arxa dayağı böyükdür, siz demiş. Yəni, bu maşını sürməkdə hər adama qismət olmaz. 07-ni görürsə, yığılışı falan, nömrəsi, nömrəsinin yeri, bufersiz, nə bilim, qabağının qalxmağı falan filan. Bunların hamısına mən diqqət yetirirəm. Və belə qənaətə gəlirəm ki, bu uşaq sadə bir uşaq deyil. Amma ebi yoxdur, bizim siz fərqi yoxdur. Biz istənilən maşını aparıb əridib onu sata bilərik, oradan pul qazana bilərik. Düzdürsən, düzdürsən, tez elə biraz, tez elə, vaxtımız yoxdur bizim. Hayda, qaldım çöllüyün ortasında. Mənim niyə bəxtim gətirmir ki, heç vaxt? Görmürlər kasıb uşağam mən, üstüm başım pis günündə. Bağban olaraq gəlmişdim ki, bu şəhərdə biraz özüm üçün pul qazanım, fərqli bir həyat yaşayayım. Nə bilim, başıma gəlməyən iş qalmır mənim. Belə şey olmaz vallah. Mən nətər eləyəcəm? Hardasan ay Vaqifəmi? Kaş sənin yanından qaçıb getməzdim mən. Qaçdım getdim ki, güya özüm üçün şərait quracam. Başıma gəlməyən iş qalmadı. Acından da ölüləm, qarnım da guruldayır. Bilmirəm nətər eləyim. Hayda, mən nətər eləyəcəm? Kişi qalmışam burada. Narım, yatım otduğun içində, yoxsa nətər eləyim? Vay, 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 vay. Ay bağban, hardasan axı, ay bağban. Mən səni nə qədər axtaracam axı, olan qalan benzinim də qutarır ücə. Mən haralara gəlib çıxmışam, ay kişi. Buna bax, sağda solda Allahın bir dənə canlısı yoxdur. Ancaq ələ ağacdıqdır, ancaq ağacdıq. Ay deyirəm, bir dəqiqə qurtdan quşdan çıxacaq. Nə bilim, canavardan, çaqqaldan, çüqqaldan, tişdif tişdif məhv üçünə qoyacaqlar. Sağda solda deyirəm bir nəfər də yoxdur. Bir saxlayım ondan soruşum. Saxlayım nə bilim bu birisindən soruşum ki burada başqa bir adam keçibmi? Nə bilim. Aha bu kimdir? Burada adam var. Gözə görüm. Bu uşaq. Bu bağban deyil ha. Bala sən niyə üstün başın bu gündədir? Sən nə qarsan burada? Neçə vaxtı mən səni axtarıram? Hə? Nə? Bu Vaqifəmi sən burada nə gəzsən? Vaqifə mən başıma bir sənələr gəlib. Məni bir sənə günə qoyublar. Maşınımı da oğurlayıblar. Qalmışam küçələrdə. Səndən necə mənim arxamca gəldin? Mən sənə dedim axı sən mənim arxamca gəlmə. Nə arxanca gəlmə, başı xarabdır sənin. Bütün yolu mən gəzmişəm, dolaşmışam. Bütün şəhəri axtarmışam ki, bağbanı mən tapmalıyam. Sənin xəbərin var mənim başmana gəlib. Məni, bizim obyektdən atdılar. 200 min dollar bu vaxtı biz pul götürmüşdük ya. Hamısı mənim adım idi. Oranı girov qoyub götürmüşdük. İndi verə bilmədim deyə mənə atdılar orada. Qalmışam küçələrdə, olan qalan bir dənə maşınım var. İlə Vaqifəyə mən də sənin günündəyəm, valla. Belə baxıram ki, bir dənə maşınımız qalıb, o da 011. Mənim maşınımı da quldurlar gəldi uğradı. Evakuator zad gətirmişdilər, nə bilim, valla səviyyəli quldurlar idi. Özüm də çaş-baş qaldım, mətəl qaldım ki, bunlarda olan şərait heç məndə olmayıb. Mənim heç özümə məxsus evakuatorum olmayıb. Halbuki mən nə bilim, qaleri zad istifadə eləmişəm. Valla bunlarda olan şərait məndə yox idi. Gəldilər, qəşək saxladılar. Mənə 2 dənə, 3 dənə şapalaq vurdular. Bizim gözümə onsuz da bir dəqiqə əyilib. Nəysə, saxladılar maşını, şapalağı qoydular. Maşını götürüb çıxıb getdilər. Sənin kül başına olsun. Başqa da heç nə demirəm. Mən sənə o vaxtı dedim, gəl səni qoyaq güləşə biraz güləş öyrən. Nə bilim, aparaq səni qoyaq kickboks zadakı biraz yumruq atmağa öyrən. Şapalağı qoyublar başından, alıblar əlindən maşını. Nəysə, otur
yanıma, otur yanıma gedək görək kimdə o bağbanın xəttinə dəyib. Narahat olma, Vaqif əmi sənin yanındadır. Hey Vaqif əmi, çox sağ ol, çox sağ ol. Dinən görüm, dinən görüm. Sənin yanında burada yeməyə zədə nəsə var? Suxarikdən, nə bilim, çöpdən zaddan. Hə? Çöp, suxarik, başın xarabdır, özüm acından ölürəm. Gedək görək kimdə sənin xətrinə dəyib. Möhkəm tut, biraz dəcəllik eləyə bilərəm. Bilmirsən hansı tərəfə getdilər? Yox, Vaqif əmi, mən hardan bilim hansı tərəfə getdilər? Yəqin ki, düz gediblər də. Hə, düz gediblərsə, onda heç nə. Nəysə, gedək biz biraz gəzək, onsuz da onları tapmaq biraz bizim vaxtımızı alacaq. Gedək görək buralarda nə var, nə yox, bir dənə abid eləyə, acından da ölürəm. Cibimdə 2-3 manat pul var. Bura hara gedir? Onsuz da buraları tanımıram. Bəlkə sən tanıyarsan buraları, bala. Neçə vaxtdır bu şəhərdəsən? Vaqif əmi, mən ümumiyyətlə çoxdandır bu şəhərdəyəm. Onlar ki şəhərin yarısını ələ almışdım. Prosta axırdan axıra başıma gəlməyən iş qalmadı. Birdən nə bilim, çıxdılar qabağıma, kəsdilər yolu, aldılar dəlimdən. Nə qarmışdın? Şəhərin yarısını ələ almışdın. Əsən başın xarabdır, əməlli başda. Nə şəhərin yarısını ələ almaq? Bu bir də şəhəri ələ almaq olar. İndi öz şəhərimizdə bildim də biraz dəcəllik edirdik, nə bilim. O bursuna söz atırdıq, bu bursunun toyuğuna qışqış deyirdik. Elə bilirdik ki bizdən yoxdur. Amma bu şəhərdə də yoxdur, bala. Mənə gəlmə. Sən bağbansan, mən də Vaqifəm də, yəni bu işin içindən sirrilib çıxmışam mən də. Yo, Vaqifəm, mən heç vaxt sənə yalan danışmaram. Mən sənin dediyim kimi də hamısı real hadisələrə dayanır. Şəhərin yarısını ələ almışdım. Özüm üçün nə bilim iş qurmuşdum, kamazla daş aparırdım. Biraz pul qazanmışdım. Axırında 8 manatıma benzin vurmuşdum ki, biraz çıxım, başqa işlərlə məşğul olum. O da ki bu da, yəni başıma gəlməyən iş qalmadı dediyim kimi. Dinə görüm sən bizi hara aparsın. Mən buraları heç demək olar ki tanımıram. Bu nədir? Dənizin qırağıza. Bara düzün desəm, mən də tanımıram. Saydı nağarım. Ayağımız ara, başımızda var, misali var. Basmışam ayağımı qaza. Hara gedər gedər də indi. Aha, aşağıda evlər var. Gedək görək orada mağazadan, kafedən zaddan nə var? Bir stəkan çay içək, bir stəkan yemək yeyək. Sonra araşdıraq. Sonra araşdıraq görək bunlar kimdir bu quldurlar. Siz kimsiz bağbanın maşınını oğurursunuz. Plus da ona şapalaq vurursunuz. O şapalaqların hamısını mən onlara yedizdirəcəm bala. Dön görmə burdan. Dön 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 dön. Aha. Bəh bəh nə qəşəng yerlər deyə bunlar. Nə qəşəng yerlərdir. Deyirəm hələ bizdə bütün obyekti satıb gəlib buralarda bir dənə özümüzə düzəməlli yer ala bilərdik. Amma yox, gedib girmişik şəhərin ortasına, güya orada pul qazanmağa çalışırıq. Burada balıq yerindən zadından nə var? Kafedən zaddan. Bitişdən çörək yeyək. Ver görüm bura. Saxla burada. Hey Vaqif əmi, çörək yemək mütləqdir. Özün bilirsən ki, balığın özü çox xeyirli şeydir. Prosta burada inanmıram, bir kafedən zaddan ola. Bura biraz çox yuxarıdır. Gözü görüm. Yox, Vaqif əmi, bu tərəf deyil, bu tərəf deyil. Burada kafe yoxdur. Bəlkə o tərəflərdə olar. Hə? O tərəfdə? Hə, düzdürsən, o tərəflərdə olar. Otur onda, otur bala, tez elə. Benzinimiz də azdır. Görüm burada hardan tapıram sənərə qədən zaddan. Yaxşı Vaqif əmi, yaxşı. Bundan sonra ancaq sənin sözünə qulaq asacağam. Hə, bax belə ağıllı ol. Ömür boyu mənim sözümə qulaq as. Verim arxaya. Hə, bura mən girməzdim əgərək. Dəqiqə salacağam maşını aşağıya. Heç zat da görmürəm. Ver, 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 ver. Hop. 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 Ay, dədən vay, nənən vay ha. Ver. Hoppala. Bu da belə. Buradan gedirik. Dönürük sola. Sonra dönürük. Bu tərəflərdə bir dənə kafe tapmalıyıq ki, bir qismət çörək yeyək, bala. Bir qismət çörək yeyək ki, biz də adamıq da ən azından yorğunçılığımızı almalıyıq. Neçə gündür mən də səni axtaraqdan hələhvələk olmuşam. Vaqif əmi, həqiqətən mən axtarırdın sən can. Yoxsa yalandan deyirsən mənim könlümü alırsan. Ay, yox, bala, nə könlümü almaq. Mən bir dəqiqə düşünə qalmışam. Neçə gündür stres var. Mən çöldə qalmışam. Sənə xəbərin var. Bala, burada kafedən zaddan yoxdur. Görün bu ev yiyəsində bəlkə bitişdən çörək ola. Ver bura. Saxla. Sən dayan burada. Sən sakit dur. Mən bir dənə qoca kişi variantına girib dilənib gəlməməli başdı. Salamünaleyküm qonşu. Ay qonşu. Gözə görmə ha. Ay qonşu. Salamünaleyküm, salamünaleyküm. Siz kimsiz? Qonşu nədir? Mən sizi görməmişəm axı bu ərazidə. Burada mənim bir dənə qonşum var, adı Gülməmməddir. O da arada bir gəlir gedir. Yəni burada balıq tutmaq üçün gəlib gedir. İndi qonşu dedik bildik də indi nə ol və? Gərək sən qonşun olaq. Söz yalışı deyirəm də nə? Sən mənimlə görüm sənin çörəyin var burada. Aşından öyrəyə biz uzaq yol gəlmişik. Buralarda nə bilim yabancı yırtda türklər demiş. Hələ ki biz buralara çox alışmışıq. Özüm də biraz Türkiyədə qalmışam, yəni biraz türkçə sözlərdən istifadə eləyirəm. Nəysə, nə əlaqə bilmirəm. Sən mədlə görüm sənin çörəyin var yoxsa yoxdur. İndi baxma da biz də Allahın quluyuq, Allahın bəndəsiyik. Gəlmişiksə sənin qapıva, sən bizi geri qaytarmalı deyirsən. Əlbəttə ki, çörəkdən çox çörək var. Gözlə, gözlə burada. Problem deyil yəni. Tikə çörəklər var orada, quru-quru. Verərəm onu yeyə bilərsiz yəqin ki. Sizin üçün yəni belə baxıram problemli deyil. Bu
qoyub. Maşının da var ha sənin. Nə qəşəng maşının var. Ha, qəşəng olacaq da bəs. Mənim maşınımdır. Vaqifin maşınıdır, Vaqifin. İçərisində oturanda bağbandır. Belə sıxmasın, sənə bağban lazım deyil. Burada sağı sol, nə bilim, dırmıqlasın, belləsin. Sənin üçün qəşəng şərait bulsun burada. Yox, yox, mənə bağban zad lazım deyil. Mənim bağbanım olsun, mənim nə bilim, dırmığım olsun. Hamısı xaricdən gəlir. Görmürsən, gəlib ən gözəl yerlərdən bir dənəsində villamı tikmişəm. Özüm üçün yaşayıram burada. Mənə lazımdır 500 manatlıq işçi səncə. Ha, 500 manatlıq işçi nə də? Milyonluq işçidir o. Nəysə, sən bir dənə bizə çörək gətir. Arxasını deyəcəm sənə. Yaxşı, yaxşı, səbir ol, gətirirəm. Buna bax, ha, 500 manatlıq işçiymiş. Yaxşı bağban eşitmədi, yoxsa əlindən alamayacaqdım onu. Gözə görmə, bu nə boyda evdə kişi. Bax, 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 bax. Əməlli başdı, tikib özləri üçün yaşayırlar. Yoxsa mən gedib girmişəm qarajın içərisində yatıb duram heçə vaxtı. Nə bilim vallah, kimin əvvəli, kimin axırı. Ay qardaş, ay qardaş, gəl görüm bura, gətirdim çörək. Hə, çörək? Hə, qardaş, çox sağ ol. Allah sənin canını sağ eləsin. Ver görüm oradan biraz tikdiyim yeyim, bu gün məsələ. Ala, bağma, sən də bunu ye. Sağ ol qardaş, Allah canını sağ eləsin. Sənin xəzalətindən çıxacam. Xəzalətindən çıxarsan yox, heç çörəyin qiyməti var, 40 qəpikdir bir dənəsi. Verirsən onu indi. Hə? 40 qəpik? Ayərə burada nə 40 qəpiyimiş yox be. Çörəkdə nə olacaq? Ay, sən nənə bura gəl. Hə, davay ha burdan. Buna bax. 40 qəpiyimiş özdə. Ver qabağa. Davay salamat qal, özündən müğayət ol. 40 qəpiklik çörəyin söhbətini eləyirmiş bu. Ver, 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 ver. Görüm bu yol hara çıxacaq. Vaqif əmi, məncə sən arxa tərəfə qayıtmalısan. Bu yolun bir yerə çıxacağı yox. Bilmək olmaz balax, bilmək olmaz. Hər yolun bir əvvəli, bir axırı var. Nəysə, burada da bir dənə qəşəng ev var. Özü üçün gölmə təzadı da düzəldib bu. Nəysə, mən burdan bir dənə arxaya qayıdım. Sən demiş, bu yoldan bizə xeyir gələn deyil. Burdan dön, dön içəriyə. Gedək sənin maşınını tapaq. Yoxsa, burdan otduğun üçün məcbur girəcəm. Arxaya qayıtmaq istəmirəm. Sənin maşınını yüngül varı tapaq. Çünki sənin maşının olmasa mən bu şəhərdən çıxan deyiləm. Belə baxıram ki, bu şəhər o qədər də bərəkətli şəhər deyil. Hələ biz sən maşınını tapmalıyıq birinci növbədə. Sonra gedib biz öz borcumuzu qaytarmalıyıq. Bilmirəm indi borcumuzu qaytara biləcəyik yoxsa yox. Sonra da o bankdan biz öz evimizi almalıyıq. Evimiz deyəndə ki, bizim çörək ağacımız, bizim qarajımız, bizim nə bilim gələcəyimiz, əvvəlimiz. Orada xuliqanla biz nə haqqlar vermişik. Sən də onun oğlu olaraq götürüb başımı çıxıb getdin. İndi həmin yer mənim əlimdən çıxıb. Nətər eləyəcəyik? Vallahi Vaqif əmi düz deyirsən. Mən biraz orada səhlənkar yanaşdım. Əslində mən orada çıxıb getməli deyildim. Doğrusu nə bilim, birdən-birə gəldi, cavanlıq qazdı da başa düşürsən, risk beynimə vurdu. Çıxdım getdim, tüpürdüm hər şeyə, çıxdım getdim. İndi bir dəqiqə oranı bir sənə axtarıram. Vallahi kaş yenə gedib orada acından ölərdim. Amma burada nə bilim bu yollarda qalmazdım. Bu şəhərdə qalmazdım. Maşınım getdi, gül kimi maşınım getdi. O maşını mən o vaxt müəllimdən 500 manatlıq bir dərəcə 06-nı fırlatdım, satdım. Sonra sən nə qədər üstünə maya qoymuşsan onu. Bir dəqiqə o maşın mənim əlimdə yoxdur. Ürəyim partlayır. Partlayacaq da sənin ürəyin. Ağzı va gələn eləyəndə partlayacaq. Nəysə, narahat olma. O şəhərin quldurlarıdır, şəhərin xuliqan. Şəhərin xuliqanı ola bilməz, çünki xuliqanın oğlu sənsən. Şəhərin quldurlarıdırsa, o quldurları aradan qaldırarıq. Getdik. Hey, Vaqif əmi, 100%, 100% onları aradan qaldırmaq lazımdır. İnşallah bu problemi sən aradan qaldırasın. Mən böyüyüm olaraq düşmüşsən ortalığa. Yaxşı gəldin, yoxsa mən qalacaq idim bu meşələyin ortasında, qurda quşa yem olacaq idim. Üstün başım da pis günündə, bir dənə Allahın bəndəsi mənə salam vermirdi. Çünki üstün başım pis günündə də baxma qorxurlar. Mən də onların yerində olsam qorxaram. Əlbəttə ki, bala, ümumiyyətlə insan çiy süd əmir. Heç bir insana güvənmək olmaz. Birdən ki, sən kiməsə güvənmisənsə, bundan sonra güvənmə. Bağlı başva gəlsin sənin. Nəysə, bəs bu qədər. Söz söhbət. Biraz başvı qoy yat. Biraz dincəl. Mən görüm səni hara qədər aparıb çıxarda biləcəm. O uşaqlar hardadır? O quldurlar kimdir? Biraz araşdıracağam. Yat. Yaxşı Vaqifəm, yaxşı. Mən yatıram. Yatın biraz dincəlim. Görüm nələr baş verəcək. Hə, bala, bax belə. Ağıllı ol.